Salam, hər vaxtınız xeyir. Demə, 9 nömrəli çalışmada deyir ki, əvvalı bütün meyvələrin 2/5 hissəsini təşkil edir. 2/5 hissəsini faizə çevirmək üçün 100%-ə vururam, bu o elə 20%. Armud 20%-ni təşkil edir. 20% isə hissiyə çevirirəm. 20% 100%-ə bölürəm, 1/5 hissə. Alma 30%diksə, 30%-i 100%-ə bölürəm, 0.3 10 hissə də bu olur. İndi işləmək üçün birinci sualımız budur ki, cavalı, armud və alma birlikdə 90% təşkil eləyirsə, qilasada 100, 10 10 100 - 90 = 10% qalır. 10%-i isə adi kəsrə çevirmək üçün 100%-ə bölürük. Bu da eləyir 0.1 cavabı da deyir onluq kəsrlərlə göstər. Yəni 0.1. İkinci qaydamız hissələrlə işləməkdir. Cavalı armud almaların hissələrini toplayıram, eləyir 19. Cilasa isə qalır onda 1 - 1.9, bu da eləyir 10 - 1.9, cavab 0.1. 0.1-i də adi kəsrə çevirəsəm 0.1 edər. İstəsək hansı variantla istəsə işləyə bilərik. Sağ olun.